Noruz bayramı. Noruz uşaqlıq sevinci. Ləziz təamların xoş ətridir. Dostluqların başlanğıcıdır. Sevginin ocağıdır. Bahar təravətdir bu bayram. Doğmaların əhatəsində mehribanlıq təntənəsidir. Tüpürüm belə bayrama. Vay! Vay! Bu balaca cıbbala kimdi? Hazıram! Mən bu işin biləniyəm də. Mənimki bugün gətirmir də. Bu bayram gündür, sənin günündür. İmin elə mənim günüm deyil. Zəhləm gəyir bu bayramdan. Xiyarsan sən? Qurban olum, əzab çəkirəm. Sən hər yerin belə olub. Nənə, ged, orada işlər bir gün. Nə gizlədirsən orada? Heç nə gizlətmə. İnstagramda tutmuşsan, direkt. Ay bala, narahat olma. Mən səni böyütəcəm. Elyarın atasını böyütmüşəm. Bibisini böyütmüşəm. Altı nədə böyütmüşəm. Mən bunu da... Yox, bu özü böyüyüb. Firadı. Qoy Qromkiyə danışım. Haradasan? Zəy vuraram sənə ürəyim. Dodaqları bir dənə uzad. Bu nə idi? Davay, davay, davay. Sağ ol, Melik. Vurun özü zöllüyə. Çao, cadı kişi. Rüyaların rüyası. Dünyanın axırıdır ki. Gör kim ki mənə deyir. Mən. Yenə də mən. İcazə verin, özümü təqdim edim. I am Jack. I am Jack müəllim. Bizi niyə gətirmişsən bura? Abala, məni çıxartmaq fikriniz yoxdur.